yeniden çekilişe gitmeye hazırım. Hər vaxtınız xeyir ömək tamaşaçılar. Əslində hava çox soyuqdur, özü də qar da yağıb. Biz kənddə deyilik, heç bir rayonda da deyilik, biz Masazırdayıq. Qonağımız dedi ki, gələrsiz həyət evində çəkərsiz, bağ evində çəkərsiz. Biz də dedik, baş üstəyik. Gəl deyirsən, gələk. Gəlmişik, Axçəyimin də hədiyəsi var. Burada iki tənə balaca, belə yumşaq hədiyələr var. Qonağımızın da iki balaca əkiz evladı var. Yəqin ki, bilirsiniz söhbət kimdən gedir. Biz bu günləri Aşıq Mübariz gündəyik. Deyək görək, Mübariz bizi necə sazla, sözlə, ailəsinlə necə qarşılayacaq? Getdik. Bu dəfə Aşıq Mübarizin evindən sizi salamlayırıq. Necəsən Mübariz, nə var, nə yox? Sazlı sözlü qonağımız Pisli kebab yağlı fəti İlk dəfə nələri etiraf etdi? Onlar nə qədər arxamıza danışırsa, mən bir o qədər uzaqlam. Mübariz bəyin anası oğlunun ailəsi haqqında nələr danışdı? Şürüsətdə rəhmətə getdi. Onun mehrimbarını öz qapısına qoymadım. Saz ifaçısının qonaqlı qaralı evində maraqlı anlar. Tozum ürəyim, mənim tozum qanadım, mənim sən sənə yatım mən. Qadakilərə salam. Saz tarix boyu at belində dolaşan bu millətin sirdaşı, könül dostu olub. Bugün bu əmanətə sahib çıxmaq istəyənlərdən birinin Aşıq Mübariz Əliyevin evində qonağıq. Ay, salam mələyəcəm, xoş gəlmişsiniz. Bəs qonağı belə qarşılayarlar. Mən nə bilim, qapı açıq. Mən daha bayaqdan danışmışam, çənəmin deyərək küyün çıxırdı, Mübariz yoxdur. Yaxşı, sən nə tərsən Mübariz? Çox şad oldum, Allah sizin gəlirsiniz. Lap ürəyim ağrı deyər Mübariz. Ama çox sənin soyuq. Hələ maşınım elə budur, yoxsa? Yox, bu mənim balaca qardaşımındır. Antikvar kimi saxlamış. Mən elə fikirləşdim ki, çəkilişə görə qoymuşsan, indi axı müğənnilər toy yoxdur. Yox, həşir, mən... Biraz ağlaşma qururlar, dedim Mübariz. Məndə qarajdadır, qarajdadır. Mübariz, görsün, səmimi oğlandır, mən bilirəm ki, Mübariz, inanmıram. Soyuqdur, mən istəmirəm, sən soyuqda qalasın, yoxsa... Bizi niyə burada qarşıladın həyət evində? Mən neyinim, mən yazıq da, indi mamaya görə də mama, vallahi etən, buradan ayrılmaq istəmir arvad. Bax, oraya mənim göy-göyərti əkib eləyib, mənim ora soğan əkib. Birazdan siz Mübariz bəyin anasını da görüb, ondan yaxından tanış olacaqsınız. Saz ifaçısının anası oğlun həyat yolu haqqında çox maraqlı məqamları ilk dəfə evdəkilərə salamda açıqlayacaq. Hə, gəl, xoş gəlmişsən. Əslində, hava soyuq olsa da evləri istidir, görək bizi necə isti qarşılayacaqlar, yoxsa yox. Hə, biz Kəlbəcəliyik. Mübariz, bu da Axçəyimdən səhədiyədir. Aşıq Mübarizin həyat və yaradıcılığını izləyənlər bilir ki, bu mahir saz ifaçısı evliliyinin 8-ci ilindən sonra atalıq sevincini yaşayıb. Uzun illər ata olmaq həsrəti ilə yaşayan sənətçinin ailəsində düz 8 il sonra övlad sevinci yaşanıb. İfaçı əkiz uşaq atası olub. Onun Səbuhə adlı bir oğlu, Səbunə adlı isə bir qızı var. Bu qız da? Hə, bu qız. Səbunə. Mən Səbunə? Səbunə. Səbunə. O da Səbuhi. Bu da Səbuhi. Səbuhi deyəsən idman eləmək istəyir. Hala, hala, bax. Elə bir bu yerimir, hə, Mübariz? Hə, bu yerimir, amma bu təzə bir həftədir ki, yavaş-yavaş. Bir yüz attım gedir. Aha. Ay, təşin, yıxılır bir də. Demək, qız oğlandan tez yeriməyə başlayır. Hə. Öz də bu şeytandır, bu məndən əl çəkmir. Aha, hissləndirdi uşaqları. Xoş gəlmişsiniz bir daha. Həmişə siz gələsiniz. Mübariz, 100% mən əminəm ki, sənin mətbəxlə aran heç yoxdur. Yox, yəni... nə olanda olur. Hə. Valla, olanda olur. Valla, olanda olur. Çünki bilsən nəyə görə, mən mama hamımız örgədibdir. Bax, mən məsəl üçün gedirəm bir də görsən, bir ay, ay yarım qalıram Rusiyada, başqa-başqa ölkələrdə. Orada özüm pişirəm, özüm şey yeyirəm də yeməyəm, yəni az qalmıram. Qonağı ən yaxşı nəylə qarşılayırlar? Çöldə soyuqda qonaq görür ki, sən kabab çəkirsən, zülümdəsən. Qonaq deyir, ay, görəyim, mən necə qarşılayır. Hər adam bu soyuqda kebab çəkməz axı. Ay, sağ ol. Mübariz fikirləşib ki, mətbəxtə bir qayğanaq hazırlayanacan, yaxud qulaq hazırlayanacan, qoy qonaqlarına kebab edin. Valla sənin üçün, bax, kətdən hunduşka gətirdirmişəm.
Ondan sonra toyuq, kət toyuğu. Aha. Yəni bunu alıb, mən ömür boyu belə yekə kanalı olmasın. Buradan alıb mağazinə zaten gəlmiyor. Düz deyirik, dünən danışanda dedi ki, qaynatam gildəyəm, Ağcabədə. Yəqin, sağ ol. Orada qaynatası gildə, qaynına, hamısına deyib ki, bəli, oradan tutublar, gətirmişəm. İndi özüm çəkəcəm o kababı, hunduşqanı da, toyuğu da. Hə, bugün Aşıq Mübariz təkcə sazda yox, həm də kabab çəkməkdə öz məharətini göstərəcək. Dedim ki, Mübariz, daha maşına gedirsən, sən sazını da götür. Özünü saxlaya bilmirik, həyətdədir, çalıb. Həyətdə gör, gör, kababa yaxınlaşa, yaxınlaşa, nə gəlir ev rəyimlə. Hə, nə gəlir? İsti kabab yağlı fətir. Getir, ay çəkir. Doymaq olmur, yenə getir. Bığlarını ana da bir. Bığlarını ana da bir. Eşim vurdu meşəbəl. Eşim vurdu meşəbəl. Meşəbəl, meşəbəl. Dərdi qalın meşəbəl. Görün, kabab yeməyə ay zaman. Belə gedərlər. Ay Mübariz, bax, qorxmursan mı ki, qonşular gələr şikayət edir? Allahım da olsun, elə ona görə yaxşı elə məclis bura düşdü. Çünki burada nə qədər səsi buraxsan bura. Doğrudan, qonşular incitmir. Nəzərə alırlar da, sağ olsunlar, yaxşı qonşular. O qədər çox sinirlər mənə, çünki hamısını toyu mən yola vermişəm. Soyuq havada, həm də sazın sözün əhatəsində manqalda kabab bişirməyin ləzzəti bir başqa olacaq. Deyirəm ki, Mübariz, həyat evində qalmağında öz ləzzəti vardır. Görsən, qonağı necə qarşılayırlar. Amma bina evində qəbul eləsəydin, bu kababı da çəkə bilməyəcək. Belə də ürəkdən oxuya bilməyəcək. Yoxsa qonşular Mübarizin üstünə gələcəkdilər. Bax, görsən, siz... Doğrudan, bax, bizim üçün eləmişsən, yoxsa hər Allah qonağın haqqa gələndə belə qəşək... Sizdən əziz qonağım həqiqətən ola bilməz, çünki hər bir efirdə olan insanlar bizim evə gələndə, yəni yüksək səviyyədə, çünki biz özümüz Kəlbəcəriyik, bilirsiniz, da dağ tərəf siz oradalısınız axı, bilərsiniz, qonaqpərvər olurlar. Çünki atam da aşıq olub deyilən, mamam da özü yazandı bir həzində, özü yoxdur burada. Aha, nələr yazır, hə, nələr kişiyle, yazır, kişiyle bax, o qədər değişiblər ki, ayət həkən, birin bu deyib, birin atam deyib, şimdi Allah cəmi ölənlərə rəhmət denəsin. Hə, həddindən artıq bizim ev qonaq pərvər olub da, qonaqlı olub. Anlayıram ay sevgilim, məhəbbətin yuxalıbdır. Mənsiz dözə bilməzdim, yaqın sevən çoxalıbdır. Sən keçdiksən can ağlayır, dərdə düşür can ağlayır. Gecə gündüz qan ağlayır, qəlbim elə yoxalıbdır. Deyirlər, talihin yazısıdır bu. Aha. Talihim üzümə gülməyib hələ. Şeylə baxıb özüm yapmışam, arkadaşım. Gen dünya dostlarım kalan olubdu, dar günümdə bir kəs gəlməyib hələ. Ağrı, acı mənim yüküm olubdu, Kəlbəcərdən Bakıya köçüm olubdu. Dərtlə ürəyim boşalıbdı, dolubdu, anam da dərdimi bilməyən hələ. Mübarizəm, küskünəm mən bu zamandan. İncimişəm, dərt qanandan, qanmayandan. Aşıqlıq sənətində tənha qalan mən, əlim bir ustada çatmayıb hələ. Aşıq sənəti əslində kiçik bir tamaşadır deyirlər. Əslən Kəlbəcərli olan Aşıq Mübariz də ifası ilə yanaşı, səhnədə sazla müxtəlif hərəkətlər etməsi ilə məşhurlaşıb. Düzdür, onun bu hərəkətləri sənətkarlar tərəfindən bir mənalı qarşılanmasa da, sevənləri də az deyil. Mübariz, ümumiyyətlə, aşıqlar demişkən, əslində mən hər bir kəsin sənətinə çox hörmətlə yanaşıram, təbii ki. Bax, bu sazdakı müəyyən şirinliklər elədin, maraqlı məqamlar elədin. Bax, sən Allah düzünü denən. Valla düzünü deyəm. Bunu mübariz fərqlənmək üçün elədi, yoxsa... Sən xətiri birinci mənə çox istəyirəm, valla. Tək mən yox, evdəkilər də hamısı. Hə, sağ olsun. Amma mən sənə bir söz deyim, yəni bu Allah vergisidir. Yox, mübariz, mən hörmətli tamaşaçılar deyim ki, çox gözəl sazda ifa edir, bunu hamı bilir. Sadəcə olaraq, mübariz, sən digər aşıqlardan fərqləndin. Fərqlənmək üçün də müəyyən bir şovlar mı deyim elədin, şirinliklər mi deyim elədin ki, insanlar səni artıq elə qəbul elədilər. Yəni, bu da mübarizə məxsus bir ifaydı. Onlar nə qədər də arxamıza danışırsa, inan bizi yaradan Allaha, mən bir o qədər uzarlar. Gedirəm qabağa. Axır zamanlar danışmırlar, ucuz toyun zadım zəyib. Deyiblər ki, bir də sazı atıb tutma. Valla... Onu heç kim deyə bilməz. Bugün atacam da, tutacam da zar. Mən özüm özümün ağasıyam.
Bu deyil, dilimi kəssələr də, qolumu sındırsalar da yenə də mən o cürə ifa eləyəcəm. Çünki mənim Allahdan başqa heç nədən qorxum yoxdur. Sən məni tanıyırsan, kim tanımasa da. O 10-15 gün olardı. Mən Amsterdam, Hollandiyadan Amsterdam'dan qayıtmışam. Bəli, xəbərimiz var. Təsəvvür mübarizi ki, ta Hollandiyaya qədər toya çağırmışlar. Hələ Fransiyada səfəri var, bilirəm. Apreldə, aprelin Allahsız 25-i getməliyik, orada toydur. Mübariz, bax, səni toya çağıranlar Azərbaycanlılar idi, yoxsa necə? Hə, özü də Masallıdan Samit müəllim. Biləm ki, baxacaq, salam göndəririk buradan. Hə, inşallah apreldə getdiyimiz toy olan yerlərdə Sadrabaddadır. Allah yar müəllimin oğlu İlkinin toyu olacaq. Ona da salam göndərirəm. Bax, doğrudan, niyə məhz Mübariz? O qədər aşıq var ki, demək Mübarizin ifasını bəyənirlər. Söhbət odur da, Atəşin, gözləri valla götürmürlər. Çünki paxıllıq bizim millətdə, bizim şu, əsas şu aləmdə bir yaraşmır. Bilsən nəyə görə yaraşdırmıram? İstəyirəm ki, o mənlə görüşən simanı efirdə bir yerdə olanda da görüm, amma hayf ki, onu görə bilmirəm. Bu isə Mübariz bəyin anasıdır. Ürəyi doldu Xətay xalanın. İstənilən mövzuda saatlarla danışa bilər. Onu fədakar ana da adlandırmaq olar. Salam, necəsiniz? Bayaq görüşdüm, Mübarizin anasıdır. Necəsiniz? Çox sağ olun. Xoş gəlmişsiniz. Necə xala deyə görürsünüz, qırrı qızıllar. Mübariz sən almışsan, yoxsa? Yetmişliyimi alıqdım. Mübariz. Hə. Mamanın 70 yaşını keçdik, onu almışam. Yanvarda 75 yaşım tamamdır. Aha, 5 il bundan qabaq. Hə, 5 il bundan qabaq aldım. Əvvəl də belə qızıl zat taxan idi. Kişi də almışdı, yoxsa mübariz aldırırsın? Kişi alırdı. Bu sənət aşıq Mübarizə irsən keçib. Qəhrəmanımızın atası da saz söz adamı olub. Bayaq əslində Mübariz dedi ki, atamla anam da, yəni saz söz adamları olublar. Atam saz çalardı, anam da yazar, değişərdi. Hə, değişirdi ikimiz. Necə değişirdiniz? O mənə yazırdı, mən də ona yazırdım. O da şeir yazırdı, siz də. Ən çox şeir o yazırdı. Aha. Hə, çox şeir yazırdı. Bunların heç biri onun kimi yaza bilmir. Göylə uçan quşlara da yazırdı, çox yazanıdır, yaxşı oxuyanıdır. Onun ləhcəsi bir dənə, bizdə oxuyurdu, oğlanın adı nə idi? Mehdi, Aşıq Mehdi'nin ləhcəsi çox bu yetişinmək oxumağını oxuyur, toşun onu kimi oxuyurdu. Anası deyir ki, oğlanlarının kifayət qədər yaşı olsa da, yeri gələndə onları döyməkdən çəkinmir. Niyə? Bax, səbəbini öz dilindən eşidin. Deyirəm ki, evdə də maşallah belə deyirik, qaynanı yoxşuyursunuz. Çünki artıq içəri girəcəkdən öz xasiyyətini bildirdi. Mənə dedi ki, bax, burada çəkəcəksən, başqa yerdə çəkməyəcəksən. Mənə dedi ya. Bu boyda oğlanları mən döyürəm. Oho. Bir dəfə özlərinin canı üçün, bir dəfə mənə sən kimsən dedikləri olmuyor. Vallahi yaxasın. Dəyəsən kimsən, mən özüm bilərəm. Nə deyirəm o olur. Ona görə də Allah onların çörəyini verəcək. Heç nə yoldaşı ilə dalaşsam mı, biraz bərt danışsam mı, nə səsəf olan kim deyirəm. Demək, qaynanıya danışmaq, 100% siz də evdə gəlini idarə eləyirsiniz. Hə, günləri nədir, gəlinə bir kəlmə dillənə. Deyirəm, uşağımdan işin yoxdur, mən bilərəm. Gəlin, mən dillənsəm olar, sən dillənmə. Hə, gəlin mənim balam. Mən bir şey də qeyd edeyim ki, Mübariz 8 il ailə həyatı qurduqdan sonra artıq 2 gül balası dünyaya gəlibdir. Gec oldu, amma yenə də oldu Mübariz. Allaha min şükür, özə əkiz oldu. Allah kəmək olsun. Bəs siz heç belə narahat olmurdunuz ki, 8 il? Elə, o da yox, pləkəndə dizlərimi yerə qoyub, əlimi göyəm, tuvallaha yalvaram mən elim elə. Allah elə ömrə ümrə verdi onları.
Amma şükür Allaha ki, iki gül balası var. Allah mübarizim. Her şey Allah'ın elindədir. Allah verdi, canım qurban Allah. Allah hamınıza gözəl günlər qismət eləsin. Amma bir şey de mübariz qeyd edək ki, sənin bu uşaqlarla 4 evladın var. Düzdür mü? Hə, hə. Amma mən bir şey maraqlıdır. Mübariz yoldaşını özü mü seçdi, yoxsa siz mi seçdiniz? Dediniz ki, oğlum, bax, bunu mən sənin üçün seçmişəm. Bir yerdə mən sonunə hünər vardı onala. Özümüz getmişik. Soraqlamışam ki, demişəm çət qız alacağım. Aha. Çət qızı da soraqlamışam ana, bu yana onu tapışıq, hoşumuza gəlib onu almışam. Mübariz deyəsən yaxşı oğuldu, hə ana? Yəni ki, siz əgər mübarizi seçib onun yanında qalmışsınızsa, demək sizə hörmət edilir. Ayrı heç nəyi demirəm, heç bir şey demirəm, hamı analar balasını istəyir. Allah cəmi analara balasını doyunca versin. Mən inanmıram ki, mübariz yoldaşı mənə baxdığını kimsə baxa bilir. Mən ona heç kimə inanmıram. Da oğlu döyəndə, oğul necə sözə baxmaya bilər? Yox, hamısı, bir bunu yox, hamısı. Tərzdə saç çalmağını, siz nə baxsa qınamısınız mı, demişsiniz mi ki, mübariz, niyə sazı bax bu günə qoyursan? Yox, mübariz elə bir Allah tərəfindən oldu. Mübariz kimi saç çalanıq, heç kim olmuyor. Doğruda mübariz çox gözəl sazı yoxdur. Anamdan bəri gələn mənim əmim, anan, ata tərəfdən də, anamdan bəri nəsilimiz, kökümüz həmişə saç çalan olur. Ondan sonra öz atası. Amma mübariz kimi saç çalan birinci dəfədir. Ona elə bir ki, siz inanırsınız. Allah vergisi kimi oldu o. Mama sözdən şu üzr istəyirəm mama. Siz inanırsınız ki, sən Allahıma yeşəxanalı kimi qəbul eləməyin. Bütün Azərbaycan yox, bütün bax, dünyanın hər yerində harada olmuşamsa, inan ki, hamı mənim biləyimlə danışır. Yəni, onun heç kimdə olmur. Var, saç çalan saç ifasıları çoxdur, amma biləkdə başqa şey var. Mübarizin ən çox sevdiyiniz ifası hansıdır? İndi bax, mübarizən xaiş eləyək, çalsın. Hansı ifanı bəyənirsiniz mübarizə? Onun ifasının hamısını bəyənirəm. Ən çox ürəyinizdə sevənəm. Bülbül, həmişə kişi sağ əlini alanda bülbül çalırdı mənim üçün. Deyir ki, gündüzlər gəzir obanı, axşamlar ağrıyır davanı, belimdə qırır yamanı, məndirəndə qaynana. Deyir, ay Həsən, qadan qalım, yezdəsinin adı Həsən. Pərvana Həsən olacaq. Ay Həsən, qadan qalım, və bunun axırı nəyindən qutaracaq? Deyir ki, pərvana Həsən olacam, hayfımı ondan alacam. Ayağımın altında salacam o öləndə qaynana. Ha mama, de görək,
Dari ne deyim? Ne qurtardım? Dediğini dedi, ismarıcını gönderdi. Kim özünə nə götürərsə, götürsün. Mən bir dənə arzu eləyərəm ki, gəlin də düşdüyü evi bir ağ bir çək kimi. Gəlin də düşdüyü evin təvazası ilə getməlidir. Bu indikilərin evi niyə dağılır, niyə tez-tez boşanırlar? Ailə sözünə baxmırlar, getdiyi yerdə dolanmırlar. Ona gör, amma gəlin götürümlü olanda o evin şahıdır. Aha. O evin gəyəsidir. Gəlin də onu fikirləşməlidir. Qaynənə də onu fikirləşməlidir ki, bu gəlin dünən telin darıyıb bizə gəlib. O heç nəyi bilmir o qədər. Bunu mən yavaş-yavaş öyrədim də, bunu öyrədim, öz yerimə gətirim, çatırım. Öyrənmədi sədəbə? Öyrənməyənlərin evi dağılır da elə. Yəni ki, gəlin mütləq öyrənməlidir. O gedən gəlin. Onu da deyəcəm sənə. Şürsətdə rəhmətə getdi, Cəmələrənizə rəhmət. Onun meyrin barını öz qapısına qoymadı. Ancaq gəlin ancaq ona görə getdi, Arişini qeydə getdi. Ancaq ona görə. Bunu öz qapısıdır, niyə qoymursan o meyri qapıya gələ? Buradan gəlmiş. Siz Rusiyada yaşayırdınız? Hə, Rusiyada idik. Rusiyadaydınız. Siz heç nə demədiniz? Yox, neysə, özü... Yoldaşınız Rusiyada işləyirdi, özü, yoxsa? Hə, özü dedi ki, sən niyə belirlərin? Ayrı heç nə aramızda söhbət olmadı. Dəbli xəz geyimləri. Eksklusiv modellər. Biri-birindən gözəl dəri gödəkçələr. Zövqli xanımlar üçün ayaqqabı çeşidləri. Zəriflik, elegant, gözəllik harmoniyası. Bunlar hamısı Simpatiya mağazasındadır. Simpatiya mağazasında bəylərimiz üçün də çox böyük seçim var. Belə ki, burada son dəbə uyğun hər zövqdə dəri gödəkçələr, dəri ayaqqabılar və aksesuarlar satılır. Qiymətlər isə çox münasibdir. Bir sözlə, Simpatiya həm xanımlarımızın, həm də bəylərimizin zövqünə oxşayacaq. Simpatiyanız varsa, sevəcəksiniz. Telefon nömrələri 050-351-1848, 055-657-4004. Aşıq Mübariz bir zamanlar ansamblında çalışdığı xalq artisti Cavanşir Məmmədovu da xatırlayır. Deyir ki, Cavanşir müəllimin 10 üzərində çox böyük əziyyəti olub. Cavanşir müəllimlə işləyirdim. Cavanşir müəllim heç vaxtda onun əziyyətini itirmərəm, mənə çox kömək olub. Yaxşı adam olub. Çox dayaq olub mənə. Cavanşir müəllim deyəndə ki, Cavanşir Məmmədov səsidir. Firuzə xanımla bir yerdə duet oxuyurlar. Elə Firuzə xanım da elə bir balam kimidirlər. Allah onları salamat eləsin sizinlə belə. Mənim mübarizə papulyar eləyən elə Cavanşir müəllim oldu, Firuzə oldu. Firuzə xanım da elə çox yaxşı qadındır. Nə işimiz olub gəlib gedirdilər. İndi gəlmirlər. Demək, Mübariz, əvvəl sən Cavanşir müəllimin yanında, ansamblında sazda müşahidə edirdin. Bəli, sazda ifaçı mən idim, ansamblda. Özdə o qədər səmim olmuşuq, o qədər mənə çox istəyib ki, yəni bunu bilənlər bilir. Mən də onu qardaşlarımdan seçməmişəm, amma sonra elə oldu ki, gördüm ki, artıq onu həqiqətən də o qədər mənə tələbat var, yenə belə yekəxanalıq kimi olmasın. O qədər məni bir saatlıq, yarım saatlıq istəyirlər ki, gördüm bunu narahat eləyirəm. Artıq özü də örgəşmişdi. İçəri girən kimi Şadlıq Sarayına deyirdi, bu gün də giyirsən, deyirdi, mənə varımdır. Yenə dəvət ediblər başqa Şadlıq Sarayına. Mübariz, əvvəldən ümumiyyətlə sazda ifa eləyəndən, başlayandan yəni sazda müəyyən bu məqamları eləyirdin, yoxsa? Yox, ancaq boynumun arxasında ifa eləyirdim. Sonra necə oldu? Sonra Cavanşir müəllim, demək, mən qoy deyim də, bax, tam səmimi deyəcəm, Aytəkin, valla. Hansı Şadlıq Saraydı, orada ifa elədiyim yerdə, demək, Cavanşir müəllim gəldi, sazı belə tutdu, fırlatdı bu bir üzəri. Fırladığında mən də əl işləyirdə gördüm, bu fırladı əlimdə tutmuşam ağa. Gördüm, bax, bu sazdır beləsinə, bax. Bizi yaradan Allah hamd olsun. Bax, bu cür gözümü yummuşam yanıq kərək. Birdən gəldi, burada tutdu. Belə-belə, birdən belə Cavanşir müəllim fırlandı sazı.
Gördüm bu alındı da, uca tuttum bunu. Tutandan sonra, inan məclisdə oturan bütün hamı çoğa tutuşa, bu nətər oldu bu. Əl dayanmır, camaşım əli fırlayıb, bu saz gedir. Bu ifa gedir, barmaq da işləyir. Bu gözlənilməz qəfildən belə bir şey oldu da, yəni özümə də, özüm də şoka düşdüm ki, bu nətər oldu bu. Vaizin burada da bir sazı var. Aşığın evində nə olar? Saz. Ayətəcəm, bu sazda mənim, Allah kənə deyirəm, cəmi ölənlərimizə, böyüklərimizə kim dünyasını dəyişib, qəni gəl rəhmət eləsin. Bu sazda mənim atamdan qalan sazdır. Bu da deyirəm ki, aləlikcə bir bəli, şəkildir. Burada da həmən o dediyim 5 aylıq olmuşdu uşaqlar, orada çəkdim. Çox gözəl yol, həyat yoldaşınız var. Əslində, mübariz dediyi həyat yoldaşına ki, çəkilsin. Bunu da mənə görürsünüz, üstünə yazılıb Hollandiya. Bax, bunda Hollandiyanın səfiri. Orada Bunu İlqar müəllim. Bunu Hollandiyada veriblər. Hə, orada mən sosial şəbəkələrdə izləyirdim mübarizəni. Bu da Hollandiyanın görürsünüz. Hollandiya səfərini. Bu da Hollandiyanın bu şey, nə deyirlər, dəyirmanları. Aha, atributlarından biridir. Mübariz ta bu sazından Hollandiyaya qədər gedib çıxdı, Fransiyada gedəcək, aprel ayında inşallah. Doğrudan mən maraqlı gəlmişdi ki, Mübariz Hollandiyaya nəyə gedib? Həmkarı Fəday xanım durdu, görürdü. Qəşəkcə bildiyimə görə gəziblər, necə lazımdır. Hər bir gözəl gəzdik, bizi çox mehriban qarşıladı. Həm ziyarət, həm ticarət. Və biz orada olanda, mən əsas ona şoka düşdüm ki, mənə zəh gəldi, dedilər ki, bəs səni göstərirlər efirdə. Mən də oradayım. Dedim, mən niyə göstərirlər? Çəkib atıblar mənə, saatların birində. Baxıram ki, sizin verilişlərdən, o sizin verilişidir, yoxsa hansısa verilişlər, kanalların birində. Orada məni göstərirlər, özdə necə deyib orada aparıcı. Hollandiyanın Amsterdam şəhər, tanımış şəhərində belə bir möhtəşəm toy keçib bu yaxınlarda, 2 gün bundan qabaq. Və orada bizim saz aşığımız Mübariz elə bir toy aparıb ki, hamını heyran qoyub orada. Mən də orada fırlamışam, bir şey. Əsas fırlamaqdır. Rəhmətli atamın dediyi sözü yadıma düşür hər dəfə. Bax, bu addımı atıram, o rəhmətlinin sözü yadıma çıxmış ki, ola bilsin ki, bu sənətdə ucalarsan, yəni çatarsan o zirvəliyə, heç vaxt sana dəliyin əldən verilmək. Və heç vaxt da puldanında qaçmaq. Həmişə dost axtar özü və çoxlu dostun olsun. Elə bilərsən ki, vardan da, dövlətdən də, hər şeydən də üstün sənin o dostlarındır. Çünki dar günündə gözü açsasın ki, hamısı sənin başın üstündədir. Aha. Amma sənin dar günün onunda o pul heç nəyə həll eləməyəcək. Dostlar demişkən, Afrin Mübarizin dostları gəlibdir. Gedək görək, bax bizi gözləyən dostlar kimdir? Sevimli sənətkarımız Elxan Şirinov və Mənzurə Musayeva bugün Mübariz bəyin qonaqlarıdır. Başınız deyəsən söhbətə qarışıb, ha? Bəh, bəh, necəsiniz Elxan məhv? Elxan məhv, doğruda Mübariz məhv deyən. Hə, çox sağ olun. Tanıyıram, amma deyim ki, Mənzurə xanım bu yaxınlarda əməliyyat olub. Artıq olub model bir xanım. Mənzurə deyirəm ki, sağ olsun Ayzər doktor, İstanbul NS klinikası ki, bax belə bir gözəlliyi sənin üçün yaradıb, hə? İndi mən NS klinikasına öz təşəkkürümü bildirirəm. Amma mənə maraqlıdır, Mübariz heç Elxan müəllimin o gözəl hansı ki mahnıları var ha, dillər əzbəri, onu bir sazda ifa eləmisən? Özünə deyirəm, onun özünə. Kim deyir ki, onun sazda ifa eləməsi bu? Onun özünə də qonaq olmaz. Allah eləməsin. Mən, Allah eləməsin. Mən bu insanla yaşayıram, nəfəs yox, alır. İfa eləmisən sazda, gətir. Thank you.
bu saz variantı daha. biraz geç. Sulaklı yaylaklarım, sık meşeli kayalarım, şelaleli dağ çayları, Tanrı verip ay tozu. Buz bulaklı yaylaklarım, sık meşeli kayalarım, şelaleli dağ çayları, Tanrı verip ay tozu. Tovuzum üreyim, benim tovuzum kanadım, benim sensin hayatım benim. Tovuzum üreyim, benim tovuzum kanadım, benim sensin hayatım benim. Hey Allah, doğrudan da çok samimi bir ailedeyik. Ben içeri dahil olandan artık gördüm ki, Mübariz anasına büyük gibi çok hürmet koyuyor. Ve evlatlarına da o isti münasibet artık hiss olunur. Mübariz'in en yakın dostlarından bugünleri İlhan Məlim buradadır, Mənzura Musayeva buradadır ve kirvenizdi dediniz hə Mübariz? Hə, həm 20 illik dostumdur, həm də yani en çok istediğim insan Elşad Bey'in hemen baba bu balaza sabahının kirvesidir. O kadar sevincimin həddi hüdudu yoktur ki, bugünlerim benim en sevimli insanlarım eyleşme bizim stolda İlhan Məlimlə Mənzura Musayeva. Kenan ayaklarınız var olsun. Aytəkin çok sağ ol. Elxan müəllim. Allah səni var eləsin. Hə, mən həqiqət çox təsadüfi bu təsadüf ümumiyyətlə sözün dildən silməyə çalışıram yavaş-yavaş inşallah. Çünki həyatda təsadüf olmur. Hər şey ilahinin qisməti, ilahinin zərurətidir. Mübarizlə sadəcə yaxınlığımız, yaxınlaşmağımız heç ola bilər ki, poeziya diliylə olmasın, çoxdan yaxınlaşırdıq bir-birimizə. Ola bilər ki, insan çünki ahirət dünyası, o dünya, bu dünya, bu şeylərə həqiqətən inanmalıdır və insan həyatda necə yaşayırsa, necə istəyirsə elə yaşayır. Mübariz kimi məsələn və yaxud da mübariz deyə bilər ki Elxan kimi, mənim kimi insanlar səmimi insanlardır. Bu səmimi insanların bir-birinə yanaşması bəzən günah eləyib deyir ki yalnız bir təsadüf yüzündən olub. Heç bilmirəm haçan, dəqiq tarixi də məndə heç bəlli deyil, haçan yaxınlaşmışıq, haçan belə münasibəti çox möhkəm münasibəti yaratmışıq. Yəqin ona görədir ki, bəzən bir nəfəri görürsən, bir dəqiqəlik tanış olursan, amma elə bilirsən ki, 50 ildir tanıyırsan. Siz necə? Bəyənirsiniz mi hərdən mübariz o şirinlikləri yəndə, yoxsa qınıyırsınız mı? Mən heç vaxtı qınamamışam. Mübariz nə eləyirsə, bütöv eləyir, yəni ürəkdən eləyir. Bütün dünyada, belə götürək də, mənim öz ölçü vahidlərim var. Bütün dünyada heç kim deyə bilməz ki, bu lazımdır və yaxud da lazım deyil. Heç kim onu deyə bilməz. O nə eləyirsə, özü eləyir, özü yaradır. Yəni, özü ifa elədiyi musiqiyə öz həyəcanın hissin verir. Bir zaman bir söz dedilər ki, Cavanşir Məmmədovun ansamblində bir gözəl oğlan var. Bir saz çalır, bir şov göstərir ki, dəhşət də. Amma bir şənliklərin birində biz üz-üzə gəldik, mübarizinə gördüm. Ay aman, insanda nə qədər enerji olarmış, insanda nə qədər sənətə hörmət olarmış. Yəni, bu nə hə? Nə qədər fırlanma olar? Yəni, insan bir dəfə belə fırlananda başı gicəllənər də. Ay, bunun sənəti o qədər sevməyindən, onu necə ürəkdən ifa eləməyindən elə bil Allah Taala da buna kömək olur ki, bunu göstər. Aha. Yəni, bu cığırı aç. İndi
bu cığırı açdı. Yəni doğrudan da mən onu hiss eləmişdim. Mən bir daha mübarizə uğurlar arzulayıram. Yəni niyə bu cığırı mübariz açıb? Amma illər öncə mübariz tək idi. Amma demək bunun arxasıca gələnlər var. Yəni sən nə qədər artıq? Arxasıca gələnlər var. İndi rayonlara gedirik də hər halda. Bax, elə bilirsən ki, yəni üzünü görməsən, yəni o fırlanmanı necə özünü öldürür, belə eləyir, fırlanır. Elə həmin hərəkətləri idman edir. Bəli. Mən deyirəm bunu da mübariz açdı da bu yolu. Yəni bu mübarizindir. İndi sən əgər başqa bir şey elə. Qalaya heç kimin başı dəyməsin. Ey Bəhməd insanı misal almasan, gözümüzə kədər yaşı dəyməsin. Ey Bəhməd insanı misal almasan, gözümüzə kədər yaşı dəyməsin. Dəyməsin bala dəyməsin, gözümüzə kədər yaşı dəyməsin. Dostoyevskinin bir gözəl yəqin ki o onu oxuyanlar idiot əsəri var. O idiot əsərində deməli toxunur yadıma birdən düşdü ki təşəbbüs göstərmək, məram, məqsəd əsas bu şeylərə malik olmaqdır. Əsas bu şeylər lazımdır. Təşəbbüs göstərsin insan gərək. İnsanın gərək məramı olsun, gərək məqsədi olsun. Əgər bu adam bu sənətlə yaşayırsa, bu sənətə yalnız nə gözəldirsə onu əlavə eləyir. Nə gözəldirsə onu əlavə eləyir. Artıq o sonradan atmaca vari sözlər əmələ gəlir. Bəzi adamların atmacaları əmələ gəlir. O da yəqin ki ondan ibarətdir ki o sənətdə olan adamlar amma sadəcə hələ arzuladığı müəyyən pillələri arzuladığı adamlar o pilləyə çatmayıblar. Ona görə də belə atmacalarla məşğul. Doğrudan çox sağ olun. Təşəkkür eləyirəm. Mübariz çox sağ ol, bizi evində qəbul elədin. Xətayı anaya təşəkkür eləyirik. Tamaşaçılarımıza təşəkkür eləyirəm ki, bizi izləyirlər, bizə baxırlar. Bu günləri biz Aşıq Mübariz Gildən sizə salam dedik. Növbət dəfə kimin evində olacaq, kimin evindən sizə salam deyəcək? Bax bunu, evdəkilərə salamı izləyib biləcəksiniz. Sağ olun. Allah ürəyiniz açsın. Bəli, biz bugün Aşıq Ocağına yığışdıq. Sazda müxtəlif hərəkətlər etməsi ilə həm qınanan, həm də sevilən Aşıq Mübarizin qonağı olduq. Bu yenilikləri ürəkdən gəldiyi üçün, yaxud da fərqlənmək üçün etdiyini biz dəqiq deyə bilməsək də, müşahidə etdiyimiz odur ki, Mübariz bəy təmsil etdiyi sənəti sevənlərdəndir.